Adın nədir? Ləfxan. Ləfxan, hardansan sən? Hansı kənddənsən? Daşbulaqdan gəlmişik. Necə oldu? Niyə gəldiniz? Niyə çıxdınız kənddən? Ermənilər qovdu. Qovdu. Ləfxan, ayağına nə olub qızım? Meşədə qaçanda oldu. Nə oldu ayağına? 3 günlük qarın içində qaldı onun üçün. Buzladı hə ayağın. İndi necəsən ay Ləfxan? Yaxşı. Ay sağ ol. Böyük qız olasan ay Ləfxan. Mürvət. Ay Mürvət, hardansan sən? Hansı kənddən? Xocalıdan. Nə oldu bəs? Necə oldu ki gəldin bax bu xəstəxanaya düşdün də? Həmişə də BMP ilə, raketlə, topla həmişə də kəndə atırdılar. Bir günü ayın 26-sı günü. Gecə genə həminki kimi atdılar. Birdən hər tərəfdən doldular ki Xocalıya. Xocalıda cəmaatı güllələdilər. Kimisini tutdular, kimisini güllələdilər. Biz də evdə idik, çıxmırdıq. Birdən gəldilər ev akurjeni aldılar. Dedilər çıxın, çıxmadıq. Siz hara qaçdınız onda? Biz qaçıb eləmədik. Evdə də qaldıq da çox. Bütün evi ortaya almışdılar. Biz ortada qalmışdıq evin içində. Hər tərəfdə də erməni idi, akurjeni almışdılar. Bizim evin dalındakı evləri zadı yandırmışlar, camaat tutub aparmışdılar. Çoxunu yarısını öldürmüşlər. Ağdama bəs necə gəldiniz? Ağdama gəldik, Əsgəran, Əsgərandan gəldik. Hə. Ermənilər sizi zalog götürdülər, sonra buraxdılar, hə? Hə, Əsgərana getdilər. Əsgəranın milisəliyini, Şöybiyə. Oradan da bizi buraxdılar. Dəyişdilər burada camaatı. Oradan buraxdılar. Kişiləri elə döyürdülər ki orada. Əhməd. Əhməd, sən qardaşsan da? Evet. Ay Əhməd, əlin harda yaralandı sənin? Xocalıda. Necə oldu? Gecə evdə idi, ermənilər gəldilər. Akujeni aldılar, onu da məni yaraladılar. Necə? Avtomat. Ha. İndi necəsən? Yaxşı. Yaxşısan. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sizə. Qala, bu uşaqlar sizindir? Bəli, mənimdir. 6 nəfərim var. 5-i oğlan uşağıdır, biri qızdır. Gecə akrujeni elədilər, silahlardan badrun qutarına vurdular. Kişi əlvəhəl yaralandı. Sonra uşaqlar qaldı. Uşaqlar qranata vurdu. Vurandan sonra hücum elədilər, evə girdilər. Qranata atdı qazları, buraxdı. Bizi partladanda uşaqlar əlini qaldırdı ki, bizi vurmayın. Ona görə bizi yandırmadılar, bizi çıxartdılar. Olan olmazımızı apardılar, bizi də yığdılar. Maşına Əsgərana tökdülər. Xala, Sonra bizi də... Əsgərandan sonra bana bağışlayın. Əsgərandan sonra nə? Əsgərandan sonra dəyişdirdilər. Meyit